prezidentliyə namizədlərin debat çıxışı olur. Bu debatda daha çox hansı namizədin fikirləşirsiniz ki, dediyi sözlər düzdür? Yəni, hansı sizə yaxın gəlir, hansı sizin sözünüzdür? İlham Əliyev. İlham Əliyev. Belə düşünürsünüz. Ondan başqa yoxsa elə bir namizət yoxdur. Hər öz fikrini söylüyor da, orada çıxışlarda hər öz fikrini söylüyor. Hansı çıxışı daha çox sizə xoş gəlir? Mənim o yadımda olan bir şey yoxdur. Dünən axşam çıxış eləyirdi bir zat. Fəxrəddin idi, neydi o çıxış eləyən? Ha da o indi hamı deyir ki, misal belə eləyərəm, elə eləyərəm, amma ortada hələ ki heç bir şey yoxdur. Ortada nağdı bir şey yoxdur. Hamının gümanı İlham Əliyevə gəlir. Elə onun da seçilməyi mənim üçün də xoş olar, başqaları üçün də. Çünki respublikada başqa bir elə adam yoxdur ki, o işi apara bilsin. İlham Əliyevin. Ay heçmin. İlham Əliyevin vəkilindən. Bəli. Mən İlham Əliyevdən başqa orada prezident görürəm. İlham Əliyev deyirsiniz. Bəli. Başqa bir, o başqa heç bir... Prezidentdən, namizətdən çıxışlarından nə deyirsiniz? Onlar heç elə belə, nətər deyəmir, elə xala xətrin qalmasın. İstəyir ki, nəysə, keçsin ancaq yox. Yəni, bizim bir dənə yeganə prezident o da İlham Əliyev. Mən öz rəyim budur ki, mən İlham Əliyevim. Ümit verici İlham Əliyevdir. Hazırda gördüyü işlərlə əlaqədar gələcəyi də belə olacaqdı da. Mən özlüyümdə bunu belə başa düşürüm. Qalan 7 namizədin heç birini yəni? Mən o bir namizəd. Bunlar barədə mən heç nə deyə bilmərəm ki. Mən tanıdığım İlham Əliyevdir, bu da, buna da inamım var. Gələcəyə inamım var. Bu adamla gələcəyə inamım var. Bugünəcən təqribən ardasa bildiyimə görə 3 ya 4 dəfə debat olub. Onun da birinə baxmışam, o birisləri mətbuatdan izləmişəm. Orada debatda çıxış edənlər, namizədlərin hansıların çıxışı daha doğrusu belə deyək, sizin düşüncələrinizdən, sizin fikirlərinizdən üst-üstə düşür. Yəni hansı sizin sözünüz deyil, fikirləşirsiniz? Ümumiyyətcə məndən olsaydı debatda olan namizədlər, ümumiyyətcə bu dəfəki prezidentliyə namizədlər, hal-hazırda çıxış eləyənlər heç biri olmasa daha məsləhətli olardı. Çünki onlar nə normal elə çıxışlarını görmürəm, nə də ki, rəqabət aparacaq qüvvədə olmayan bir insanlardır. Elə mənə elə gəlir ki, olmasaydılar daha yaxşı olardı. Yəni, əslində, heç bir fikrinə razı olsun. Orada bir fikir var ki, bir razı olaq. Çünki orada fikir yoxdur. Deputatların, deputat deyirəm, üzr istəyirəm, prezidentliyə namizədlərin özlərinin platforması olmalıdır. Çıxışda özlərindən danışmalılar, nə işlər görəcəklərindən, prezident seçilərsə onlar hansı dəyişikliyi, hansı yenilikləri edəcəklərindən danışmalılar. Bunların mən baxıram ki, yalnız kimisə dalıcan danışırlar. Ümumiyyətcə, platformalar barədə məlumat yoxdur. Mən onları namizəd kimi görmürəm. Həm də ki, debatda baxıram, məsəl üçün elə namizədlər var ki, söhüşün biri bir qəpik. Belə açıq-açığına söhüş deyil, amma baxırsan ki, təhqirlər var içində. Tənqiddən çox təhqirə üstünlük verirlər. Valla biz o seçkilərin, namizədlərin hamısını izləyirik. Daha çox öz prezidentimiz ümid vericidir. İlham Əliyevin? Bəli, İlham Əliyevin. Tutduğu yol daha bizim üçün yaxşıdır. Çünki bizim ayrı bir insana ümidimiz yoxdur. Mən onlardan ikisində ən yaxını Cənab Azərbaycan Respublikasının prezidenti İlham Əliyev. İlham Əliyev? Ha, İlham Əliyev ona çıxışları, ona səsiyyəti, hər şey bizi qan edir. Mən ümid verici inandığım bir də İlham Əliyevdir. Bəli. İkinci bir adam mən tanımıram. Ancaq mənim İlham Əliyev. Ölkə başçı İlham Əliyev. Ancaq ölkə başçımız İlham Əliyevin. Onun gələcəyində ümidimiz var. Təh mənim yox. Bütün Azərbaycan xalqının. Harada mən yaşayıram. Oranda yəni 100% deyə bilərəm ki, hamının ümidi İlham Əliyev.
torpaqlarımız alınmalı üçün, cəmaatın firavan yaxşı yaşamaq üçün. Şəhərlərimiz, bütün rayonlarımız, şəhərlərimiz gözəlləşir.